Katılan da yaz olur bah bah bah. Kederim gamım az olur bah bah bah. Güzel değişmem az olur bah bah bah. Gel gel güzel yar sevirer seni. Güzel değişmem az olur bah bah bah. Gel gel güzel yar sevirem seni. Teşekkürler. Ben arzulayıram ki tezliğinə bax bu biz bu vəziyyət qutarsın. İnşallah. Xalqımızın ehtiyacı ancaq musiqi olsun. Başqa dərdə problemi olmasın, heç kimin olmasın. Biz hamımız bax bir sənət adamı olaraq hamımızın arzusudur. Biz xalqımızı çox sevirik. Həqiqətən Azərbaycan xalqı çox mərhəmətli, sülh sevər, yardım sevər bir xalqdır. Qədim mən dərdim ki mədəniyyəti dövlətçiliyindən daha qədimə gedən bir millətik biz.